Beynəlxalq Valyuta Fonunun iqtisadi artım və neft qiymətləri haqqında proqnozlarını, bu proqnozların Azərbaycan iqtisadiyyatına təsiri və ölkədə valyuta ehtiyatlarının artması haqqında studiyamızın qonağı ilə həm söhbət olacaq. Qonağımız isə İqtisad Universitetinin professoru, iqtisadçı ekspert Elşad Məmmədovdur. Hoş gəlmisiniz Elşad müəllim. Sağ olun, təşəkkür edirəm. Elşad müəllim, ilk sualımız belədir ki, Beynəlxalq Valyuta Fondu bu il üçün və gələn il üçün iqtisadi artım proqnozunu aşağı salıb. Ölkəmizdə isə vəziyyət bu barədə daha yaxşıdır. Bunu nə ilə izah etmək olar? Bəli, əslində həm Beynəlxalq Valyuta Fondu, həm bir sıra digər beynəlxalq qurumlar iqtisadi artımla bağlı, yəni qlobal iqtisadiyyatda gözlənilən dinamika ilə bağlı bir qədər ehtiyatlı proqnozlar verməkdədirlər və bunun da əslində əsas səbəbləri dünya iqtisadiyyatındakı gərginlik, volatillik, ilk növbədə Amerika Birləşmiş Ştatları tərəfindən aqressiv xarici iqtisadi siyasətin həyata keçirilməsi, eyni zamanda dünya iqtisadiyyatında yeni texnoloji quruluşun formalaşması, 2007-2008-ci il dünya iqtisadiyyatında baş vermiş böhranın tam şəkildə fəsadların aradan qaldırılmaması, yeni böhran dalğasının dünya iqtisadiyyatının yürüyəcəyi ilə bağlı çox ciddi əsasların olması. Yəni, bu kimi amillər doğrudan da iqtisadi artımla bağlı proqnozların bir qədər ehtiyatlı formatda verilməsini diktə edir. Bu baxımdan və bu fonda Azərbaycan iqtisadiyyatında son aylar və artıq demək olar ki, illər ərzində formalaşmış stabil vəziyyət və artıq inkişafa doğru meyllərin yaranması onu demək əsas verir ki, doğrudan da Azərbaycan iqtisadiyyatında bugünkü gün hiss olunan dinamika müsbətə doğrudur və biz artıq adekvat makroiqtisadi idarə etmə siyasətinin reallaşacağı təqdirdə yaxın müddətli perspektivdə milli iqtisadiyyatımızın dünya iqtisadiyyatına nisbətən daha qabaqlayıcı formatda inkişafının və iqtisadi artımın artıq 5%-ə yaxın rəqəmlərlə ifadə olunmasına şahid ola bilərik. Bu da əslində bu volatillik dövründə Azərbaycan iqtisadiyyatının bir tərəfdən dayanıqlığının, digər tərəfdən də qabaqlayıcı formatda inkişafının tam şəkildə əsaslı olmasını və bunun üçün istehsalın və təkrar istehsalın bütün komponentləri üzrə Azərbaycan iqtisadiyyatının potensialının mövcudluğu ilə bağlıdır. Beynəlxalq Valyuta Fondu 2019-2020-ci illər üçün neftin qiymətlərinin də artacağını proqnozlaşdırıb. Bəs ölkəmizin iqtisadiyyatı üçün bu nə ilə nəticələnə bilər? Heç şübhəsiz neft qiymətlərində artıma doğru və yaxud bugünkü qiymətlərin ətrafında stabilliyə doğru dinamikanın formalaşması Azərbaycan iqtisadiyyatı üçün son dərəcədə önəmlidir. Çünki neft sahəsi Azərbaycan iqtisadiyyatında bir lokomotiv kimi çıxış edir və faktiki olaraq iqtisadiyyatdakı dayanıqlığımız üçün hələ müəyyən müddət ərzində bizə neft qiymətlərindəki sabitlik mən deyərdim ki, son dərəcədə lazımdır. Ona görə də bu proqnoz və bu proqnozun müəyyən mənada reallığa və real iqtisadi təhlilə söykənməsi onu demək əsas verir ki, təxminən 60-70 dollar civarında neft qiymətlərinin formalaşması və bu istiqamətdə sabitliyin bərqərar olunması, hansın ki, biz artıq son 2-3 il ərzində şahid oluruq. Doğrudan da Azərbaycan iqtisadiyyatı üçün son dərəcədə önəmli amillərdir və nəzərə aldıqda ki, OPEC Plus formatında razılaşmada hələ yaxın müddətli perspektivdə bir dəyişikliklər gözlənilmir. Yəni, bu format hələ müəyyən müddət ərzində reallaşmaqda davam etdiriləcək. Belə olan halda mən hesab edirəm ki, bugünkü qiymətlər və bugünkü qiymətlər ətrafında ola bilər gözü korreksiyalar olsun, amma ciddi korreksiyalar gözlənilmir və bu da Azərbaycan iqtisadiyyatının dayanıqlığına son dərəcədə ciddi müsbət töhfələr verə bilər və eyni zamanda qeyri-neft iqtisadiyyatının inkişafına, iqtisadiyyatımızın şaxələndirilməsinə və investisiya resurslarının qeyri-neft sektoruna yönləndirilməsinə bu çox ciddi şəkildə şərait yaradır. Bir neçə gün öncə Azərbaycan Mərkəzi Bankı Azərbaycanın valyuta ehtiyatlarının artaraq 49 milyard dollara çatdığını elan etdi. Bəs bunun ölkə iqtisadiyyatına təsiri necə olacaq? Bilirsiniz, əslində valyuta ehtiyatları ilə bağlı Azərbaycan iqtisadiyyatının tam şəkildə biz artıq deyə bilərik ki, təhlükəsizlik yastığı mövcuddur. Çünki aktual iqtisadi nəzəriyyəyə görə müəyyən yanaşmalar var, müəyyən metodologiyalar var və əslində biz əgər iqtisadi təhlilin
əsas bünövrəsini təşkil edən metodologiyalara nəzər salsaq və bu əsasda təhlil aparsaq, görərik ki, bizdə dayanıqlıq bu istiqamətdə kifayət qədər ciddi rəqəmlərlə ifadə olunur və idxalın formalaşması nöqteyi nəzərdən biz bugün artıq deyə bilərik ki, təxminən 5 ilə yaxın Azərbaycanın bugünkü rəqəmlərlə ifadə olunan idxalını təmin etməyə bizim qızıl valyuta ehtiyatlarımız imkan verir. Bu da çox böyük rəqəmlərdir və mən hesab edirəm ki, artıq bu baxımdan və ölkəmizin xarici borçlanmasının da ehtiyatlara nisbətən yüksək rəqəmlərlə ifadə olunmaması baxımından biz söyləyə bilərik ki, bu istiqamətdə dayanıqlıq var və artıq yaxın müddətli perspektivdə ümid edirəm ki, investisiya resurslarının artımı həm də müəyyən mənada bizim qızıl valyuta ehtiyatlarına söykənən investisiya resurslarının artımı milli iqtisadiyyatımızın qabaqlayıcı formatda inkişafına şərait yarada bilər. Bunun üçün də sözsüz ki, illik biz investisiyaların artımının şahidi olmalıyıq. Buna əsas yaradıb və bunu təmin etməliyik. Hesab edirəm ki, illik investisiyaların təxminən 15% dinamika üzrə artımı Azərbaycan iqtisadiyyatının dayanıqlı və qabaqlayıcı formatda inkişafına xidmət etməlidir. Təşəkkür edirəm Elşad müəllim, çox sağ olun. Xatırladım ki, studiyamızın qonağı İqtisad Universitetinin professoru, iqtisadçı ekspert Elşad Məmmədov idi.